وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدًا عبده ورسوله. اللهم صل وسلم وبارك على عبدك ورسولك محمد وعلى آله وصحبه أجمعين، أما بعد. السلام عليكم ورحمة الله وبركاته. تملي biz daima çalışırıq elə məsələlərdən danışaq ki, hər birimizin ehtiyacı olsun və aramızdan heç kim deməsin ki, mənə aid deyil, mən bu məsələyə ehtiyaclı deyiləm. Və o məsələlərdən biri və bu əməl Allahın məhəbbətini qazandıran ən böyük səbəbdir. Allahın məhəbbətini qazandıran ən böyük səbəbdir və İbn-i Qeyyim rahimahullah belə deyir. O da qiyamul leyl, gecə namazıdır və başqa cür desək təhəccüd namazı. İbn-i Qeyyim rahimahullah buyurur ki, Allahın məhəbbətini qazandıran ən böyük səbəbdir. Çünki sadiq qulluğu, qulluğu göstərən sadiq əlamətdir. Qulluğu göstərən sadiq əlamətdir. Allah subhanəhu və tealə öz mübarək kitabında gecə əhlini tərifləyir. Gecə əhli. Var gündüz əhli, var gecə əhli. Tərifləyərək buyurur ki, Tətəcəfə cünubuhum anil mədaci'i yəd'una rabbəhum xovfən və tamə'ə وَمِمَّا رَزَقْنَاهُمْ يُنْفِقُونَ Onlar gecə namazı qılmaq üçün yanlarını, yəni böyürlərini yataqdan qaldırır. Yəni qalxırlar. Allah subhanəhu və teala bu insanları tərifləyir. Onlar gecə namazını qılmaq üçün yanlarını yataqlarından qaldırırlar. يَدْعُونَ رَبَّهُمْ خَوْفًا وَتَمَعَ Və Rəblərini qorxu və ümidlə çağırırlar. Və onlara verdiyimiz ruzidən Allah yolunda xərcləyirlər. Allah subhanəhu və tealə tərifləyir. Peyğəmbər sallallahu aleyhi və səlləm bu ayəni nə vaxt oxuyur? Muaz radiyallahu anhu gəlir, deyir ki, Ya Rasulallah, əxbirni bi əməlin yudxiluni əl-cənnə və yubaiduni əninnar. Mənə deyir, elə bir əməl barəsində xəbər ver ki, cənnətə salsın, cəhənnəmdən uzaqlaşdırsın. Muaz radiyallahu anhu soruşur. Görün nə soruşur, subhanallah. Və biz indiki müsəlmanlar Muaz radiyallahu anhunu və digər sahabələri sual verməkdə özünə nümunə götürməlidir. İndi görürsən, elə suallar verirlər ki, yersiz. Aidiyyəti yoxdur. Və heç vaxtı sənə fayda verməyəcək. Filan kəs nədir, filan kəs kimdir, filan kəs belədir. Görün nə soruşur sahabə. Əxbirni bi əməlin yudxiluni əl-cənnə. Mənə xəbər ver, cənnətə girən hansı əməldir? O əməl barəsində ki, mən cənnətə salacaq və yubaiduni əninnar və cəhənnəmdən uzaqlaşdıracaq. Ona görə insan ibrət götürməlidir, sahabə nümunədir bizə. Və başqa nə qədər sahabələr var ki, gəlib deyirlər ki, ya Rasulallah, ən böyük əməl, ən böyük günah, görün nələri soruşurlar. Yəni, nümunə onlar olmalıdır. Görürsən, bizdə elm tələbəsi görəndə, məsələn, şeyx dediyimiz adam görəndə elə suallar soruşulur ki, bəlkə də ömrü boyu istifadə etməyəcək o sualı. Allah qorusun. Ona görə alimlər deyirlər ki, insanın verdiyi sual
həyatda nə ilə məşğul olmasına dəlalət edir? İnsanın verdiyi sual həyatda nə ilə məşğul olmasına dəlalət edir. Yəni, sən məndən soruş, suallar ver, mən bilim sən nə ilə məşğulsan həyatda. O sualların keyfiyyətli faydalı olub olmamağı ilə. Və belə Muaz radiyallahu anhu deyir və Peyğəmbər aleyhissalatu vəsələm cavab verir və sonra deyir ki ona, Ələ uxbirukə ələ əbvabil xeyr. Muaz deyir, sənə deyir, xeyrin qapıları barəsində xəbər verinmi? Yəni, xeyrin qapıları hardadır? Deyir ki, əs-savmu cünnə, oruc qalxandı, deyir. Və sadəqatu tutfi'ul xatiyyətə kəmə yutfi'ul mə'u ən-nar. Və sədəqə deyir, insanın günahını söndürür. Necə ki, o su, odu söndürür. Və sonra deyir ki, və salətur raculi fi cəvfil leyl. Və kişinin gecənin boşluğunda qıldığı namaz. Və sonra bu ayəni oxuyur. Tətəcəfə cunubuhum anil mədaci'i yəd'una rabbəhum xaufan və təmə. Onlar gecə namazı qılmaq üçün böyürlərini yataqdan qaldırar və Allaha qorxu və ümidlə dua edərlər. Yəni, gecənin boşluğunda qılınan namaz. Peyğəmbər sallallahu aleyhi və səlləm xeyrin qapılarını vəsf edəndə bu cür deyir. Və Allah təbarəkə və təalə tərifləyir o insanları ki, onlar gecə oyanırlar. Və həmçinin digər ayələrdə Allah təbarəkə və təalə buyurur, İnnəl müttəqinə fi cənnətin və uyun. Müttəqilər cənnətdə olacaqlar. Hansı ki, orada baxçalar, bulaqlar və s. Orada olacaqlar. İnnəhum kənu qablə zəlikə muhsinin. Çünki onlar bundan qabaq muhsin idilər ona görə. Muhsin. Yəni, muhsin olduqlarına görə onlar müttəqilər cənnəti olacaqlar. Sonra Allah təbarəkə və təalə xəbər verir ki, neynəmişdilər ki, muhsin idilər? Deyir ki, kənu qalilən minəl-leyli mə yəhcəun və bil-əsharihum yəstəğfirun. Onlar gecələr az yatır, fikirir, və sübh çağı, yəni fəcr namazına qədər istiğfar diləyirdilər. Buna görə muhsin idilər və muhsinlər də hardadır? İnnəl müttəqinə fi cənnətin və uyun. Cənnətdədirlər müttəqilər. Muhsin olduqlarına görə. Muhsin də nəyə görə olublar? Gecələr az yatır. Az yatır nə deməkdir? Az yatır, yəni ibadətdə keçirir. Yəni Allah təbarəkə və təalə bizdən qabaq olan kişiləri belə vəsf edir. Onlar deyir, az yatırdılar, deyir. Az yatırdılar və səhər çağı da, yəni bölmüşdülər, yəni gecəni bölmüşdü. Gecəni ibadət edir, sübhə az qalmış, çünki o vaxtı, əzhar vaxtı o vaxtı. Sübh namazına bir az qalmış, keçirdi istiğfara. Yalnız istiğfar diləyirdi. Allah subhanəhu və teala tərif eləyir öz kitabında səhər vaxtı istiğfar diləyənləri. Və həmçinin Peyğəmbər aleyhissalatu vəssalam baxanda hədislərə nə qədər hədislər var ki, gecə namazının fəzilətinə dəlalət edir. Baxın, Peyğəmbər aleyhissalatu vəssalam hədislərin birində buyurur ki, Yə yuhənnəs, ey insanlar, əfşus sələm, yayın salamı, və at'imut ta'am, yedizdirin, miskinə yemək verin, vasilul ərhəm, qohumluq əlaqələrini möhkəmləndirin, Və sallu billeyli və nəsuniyəm. Və insanlar yatdığı vaxtı gecə namaz qılın. Və tədxulul cənnətə bisələm. Və salamatlıqla cənnətə daxil olun. Yəni gecə namazı cənnətə daxil olmaq üçün səbəbdir. Yəni cənnətə daxil olmaq istəyirsən, insanların yatdığı vaxtı sən namaz qıl. Digər hədisdə Peyğəmbər aleyhissalatu vəsələm buyurur, Aleykum bi qiyamil leyl. Qiyamul leyl gecə namazına həris olun. Bərk tutun, yapışın. Fə innəhu dəbus salihinə min qablikum. Dəbus salihinə qablikum. Çünki bu deyir, sizdən qabaq salihlərin adəti idi. Onların işi idi. Yəni bu əməl onlar edirdilər. Və həmçinin buyurur ki, və məkfaratun lisiyyəti. Həmçinin bu gecə namazı günahlarınıza kəffarədir və Rəbbin rizasıdır, razılığıdır. Salihlərin işidir, Rəbbin rizasıdır və günahlara kəffarədir. Hansı namaz? Qiyamul leyl. Və Peyğəmbər sallallahu aleyhi və səlləm
Müslimdə keçən hədisə deyir ki, afdalu salat ba'dal fariida as-salatul leyl. Fərz namazlarından sonra ən üstün namaz gecə namazıdır. Qiyamul leyl. Yəni nə qədər hədislər var, hamısı şövq edir səni ki, sən bu əmələ qalxasan. Və Allah subhanahu və təalə gecənin üçdə birində nazil olur. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, yənzilu Rabbuna təbarəkə və təalə kullu leylətin xeynə yabqa thuluthu leylil əxir ilə səmaid dünya. Allah Teala dünya, Rəbbimiz dünya səmasına inir hər gecə, gecənin üçdə bir hissəsində. Nə deyir? Mən yəd'uni fəəstəcibə ləhu. Kim dua edir? Dua edən varmı cavab verim? Mən yəsəluni fəu'diyə. İstəyən varmı? İstəyini verim ona. Mən yəstəğfiruni fəəğfirə ləhu. İstiğfar edən varmı? Bağışlanma diləyən varmı? Bağışlayım onu. Təsəvvür et, sən də yatmısan. Yəni, Rəbb dünya səmasına inir. Ona görə sələflər deyirdilər ki, kim ki Allaha olan məhəbbətini iddia edib gecə yatırsa, yalancıdır deyir. Heç sevgili, sevgilisi ilə təklikdə qalmaq istəməzmi? Gecə çağıranda onunla olmazmı? Münacatda, yəni danışıqda onunla keçirməzmi? O gecəni, o saatı. Yəni, sən Allahı sevirsənsə, Allaha məhəbbəti iddia edirsənsə, yəni xəlvətdə qalmaq istəməzsənmi? Yəni, onunla münacatda, danışıqda olmaq istəməzsənmi? Allah təbarəkə və təalə inir və sən yatmısan. Ona görə sələflər deyirdilər ki, Qiyamul Leyl, Həsənül Basri rahimahullah deyir ki, ibadətlərin içərisində ən şiddətli çətin ibadət Qiyamul Leyldir. Yəni, qalxmaq olmur. Yəni, çətindir. Ətta Sufyan Əs-Səvri rahimahullah deyir ki, bir günah etdim, 5 ay məhrum oldum. Bir günah etdim, bir dəfə günah etdim, 5 ay məhrum oldum. Yəni, gecə ibadət eləmək çətindir. Gecə qalxmaq çətindir. Nəyə görə? Ona görə dərsin əvvəlində qeyd etdik ki, sadiq qulluğun əlamətidir. Yəni, var yalancı qulluq, var sadiq. Yəni, Allahla səmimi, ixlaslısansa, sadiqsənsə, bu qulluğun əlaməti var. Və bu gecə də ən böyük əlamətdir, oyanmaq. Yəni, insan Rəbbi ilə tək qalır. Və hamı yatır, Rəbbi ilə tək qalır və xəlvətdə qalır və münacat edir, danışır. İstəyir, Allah təbarəkə və təala verir. Və bunu kimlər edir? Xullas, xalis bəndələr edir. Ona görə bu əməl insanın ixlasına dəlalət edən ən böyük əməldir. Ən böyük əməllərdən biridir. Çünki o vaxt riya gələ bilmir adətən. Vallahi, insanlar müxtəlifdir. Gecə yata bilməyəndə insanlar, bəziləri telefonla məşğuldur. Bəziləri televizora baxır, bəziləri nə bilim kitab oxuyur, bəziləri dostunla danışır. Müxtəlifdir insanlar, elə deyil, elə deyil. Və bəzi insanlar var ki, aramızda onlar gecə yata bilməyəndə namaz qılır. Qalxır, gecənin boşluğunda, ortasında gedir dəstəmaz alır və gəlir Rəbbin hüzurunda dayanır. Və bu müvəffəq olmur buna hamı. Buna Allah subhanəhu və təalə müvəffəq edir. Bu xeyirdir, böyük xeyirdir, Allah aparır səni. Lakin ona görə sələflər deyirdilər ki, gündüz oruç tuta bilmirsənsə, gecə qalxa bilmirsənsə, məhrumsan deyir, məhrum. Həqiqi məhrum gecə yatır, qalxmır. Vallahi sələflərdən varid olub ki, onlar gecəni illər boyu yatmazdılar. Niyə? Allahdan həya edirdilər, utanırdılar ki, bütün gecəni yatıram. Utanır, həya edir. Ona görə deyirdilər ki, işanı qılıb, başını qoyur, bir də sübhdə oyanır. Hansı qulluqdan danışırsan, iki rükət payın yoxdursa. Onlar utanır, təsəvvür elə, işadan sonra yatdın, sübhün azanında oyandın. Həya utanırdı Rəbdən. Allah enib, sən yatmısan. Hətta vallahi bəziləri yatmırdılar ona görə ki, özləri deyirlər. Qorxurdular ki, əzab nazil ola və bu yatan yerdə. Yəni, mən yatan yerdə əzab gəlsin. Qorxurdu, yatmırdı. Həya edirdi, onlar tanıyırdı Allahı kimdir. Hətta rəvayət edilir ki, sələflərdən biri 20 il sübh namazını, işa namazının
dəstəmazı ilə qılır, yatmır 20 il. İşə namazını, namazında dəstəmaz alıb, sübhü də onunla qılıb və gecəni oyaq qalıb. Və onlar sələfilər baxanda onlar müxtəlif hallarda idi. Bəziləri tam yatmırdı. Bəziləri bir hissəsini oyanırdı. Bəzilər, yəni bölürdülər, gecəni bölürdülər saatlara. Yəni əl-mühim, onlar tam gecəni yatmırdılar. Yəni tam gecəni yatmazdılar. Lakin kimlər müvəffəq olur? Kimlərə ki, Allah subhanahu və teala xeyr istəyir? İbrahim ibn Ədhəm, rahimahullah, biri gəlib soruşur ki, ya şeyx, inni lə əqdiru alə qiyamil leyl, fəsif li əddəvah. Mən deyir, gecə namazına qalxa bilmirəm, deyir. Şikayət edir. Mənə deyir, bunun səbəbini vəsf elə. Deyiləm, bilim, mən nəyə görə qalxa bilmirəm? Deyir ki, sən gündüzlər deyir, subhanallah, demir ki, get budinlik al. Yəni, 2-3 dənə saat və ya kiməsə tapışır ki, sən qaldırsın. Belə şeylər demir. Görün nə deyir, subhanallah, səbəbə var. Deyir ki, sən deyir, gündüz Allaha asi olma. Qarşı çıxma. Gecə də Allah səni qaldırsın. Fə innə vuqufuqa beynə yədeyhi şərəf. Çünki sənin gecə qalxıb onun qarşısında dayanmağın şərəfdir. Vəl-əsi lə yəstəhiqqü dəlikə şərəf. O günahkar bəndə bu şərəfə layiq deyil, deyir. O qalxa bilməyəcək. Yəni, sənin gündüz vaxtı asi olduğun Allah. Asi olduğun kimdir? Allah. Həmin Allah da gecə oyadır. Yəni, o Allahı asi olduğun Allah oyadarmı səni gecə? Sən asi olursan gündüz. Ona görə səbəb budur. Cəbrail əleyhissəlam gəlir, deyir ki, ya Muhammed, bu hədisdir. Ya Muhammed, vəələm, bir neçə söz deyir. Sonra deyir ki, vəələm, ənə şərəfəl mümin qiyamuhu billeyl. Bil ki, müminin şərəfi gecə oyanmasıdır. Müminin şərəfi, yəni şərəfli mümin olmaq istəmirsən, gecə oyanmalısan. Bil deyir, bil, agah ol deyir. Budur müminin şərəfi. Qiyamuhu billeyl və istiğnauhu və izzuhu istiğnauhu aninnəs və izzətli olması öz möhtaclığını insanlardan gizlətməsidir. Yəni, öz ehtiyacın, sənə ehtiyacın var, möhtacsan nəyəsə, lakin insanlardan gizlədirsən, gizlədəndə Allah subhanahu və teala bu tərəfdən səni izzətləndirir. Yəni, ən izzətli insansan həyatda. Gizlətdiyizə izzətlənirsən və qiyamul leylə oyandıqca şərəflənirsən. Yəni, qiyamul leyl şərəfdir. Həsənul Basri rahimahullahdan soruşurlar ki, ya Həsən, nə olub deyir, nədəndir deyir, gecə oyanların üzü həmi, üzünün, hamısının üzü nurludur deyir. Nədir səbəb? Ya Həsən, nədir səbəb, gecə oyanların hamısının üzü nurludur? Deyir ki, subhanallah, onlar deyir, Allahla xəlvətə çəkildilər, xəlvətdə qaldılar, Allah da öz nurundan onlara verdi. Yəni, nurlandırdı onu. Subhanallah. Yəni, onlar önəm verirdilər, dəyər verirdilər. Bilirdilər, qiyamul leyl namazı nə deməkdir? Yəni, ən azı heç olmasa, gecədən 2 rükət payın olsun, ən azı. Və bu, həqiqi qulluğa dəlalət edir. İxlasa, ona görə alimlə deyirlər ki, bilmək istəsən ki, hardasan, səmimiyyətdə, sıdq, sadiqlikdə, hardasan, bax gecə hardasan. Yəni, gecə əməllərin hardadır. Yəni, gecədən payın var yoxsa yox. Gecədən payın varsa, böyük xeyir içindəsən, şərəflisən və gecədən payın yoxdursa, məhrumsan. Və məhrumsansa səbəbini özündə axtar, gündüzlər günah eləmə. O onunla deyil, vallahi, səni kimsə... Ola bilər ki, sən 5 nəfərə tapışırmısan evdə, məni qaldır gecə saat 3-də və 2 dənə saat qoymuşsan, zəng salan saat. Vallahi, qalxıb söndürəcəksən, yatacaqsın. Yəni, bunluq deyil bu. Yəni, bu deyil səbəb. Burada başqa şeydir. Yəni, durmamaq başqa şeydir. Durmamaq günahlardır. Yəni, qəti olaraq deyirik ki, durmamaq günahlardır. Yəni, o boyda gündüz günahla gecə qalxmaq mümkün deyil, yəni. Yəni, belə deyək, yəni, sən gərək Allaha asi olmayasan ki, ləzzət versin sənə. Yəni, Allah təbarəka və teala əməllərin müqabilində şirinlik verir. Ləzzət verir və müvəffəq edir. Hansı əməllərin? Salih əməlləri. Yəni, asi olanda o şirinliyi, o dadı dadmaq olmur. Gecə qalxmaq dad verir insana.
Nə qədər insanlar var ki, onlar gecə qalxırlar, namaz qılırlar və sübh namazı gəlir, gedirlər. Gündüz olanda baxırlar arxaya ki, mən oyanmışdım. Yəni, gecə ibadətdə olmuşam və hədisləri yadına salır ki, Allah da Allah kimləri müvəffəq edir, məhrum deyildi, sevinir, subhanallah, sevinir, ləzzət alır. O demir heç ki, mən öz-özünə sevinir ki, Allah subhanahu və teala bunu müvəffəq edib, qalxıb. Yəni, bu günahlardır. Məsələn, insan zöhür namazına evdən çıxır. Bir misal deyim, hətta aydın olsun. Zöhür namazına çıxır evdən çıxanda valideynini qəzəbləndirib çıxır. Məsələn, deyib gedmə və ya misal üçün iş tapşırıb, deyib bu işi elə sonra gedərsən, əl mühim qəzəblənib anası. Və bu da çıxıb gəlir meçidə, zöhürə. Biz deyirik ki, bu insan zöhür namazını qılanda ləzzət almayacaq. Yəni, şirinli dadmayacaq. Şirinli daddıran, ləzzət verən Allahdır. Allah sənə şirinli daddırarmı evdən çıxanda valideynini qəzəbləndirmisən, asi olmusan Allaha? Üsyan eləmişsən, Allah da Allah vəsiyyət etmişdi sənə valideynivi və sən qəzəbləndirdin onu. Biz deyirik ki, xeyr, şirini dadmaq olmur. Və təsəvvələ bir günah, gündüzlər günah eləmək ümumən gecə oyanmamağa, qalxa bilməməyə səbəbdir. Aydın olur. Ona görə biz deyirik ki, yəni əl-mühim, yəni çatdırmaq istədiyim bu idi və bu İlk növbədə özümə nəsiyyət edirəm bütün danışdıqlarımla, sorum hər birinizə və oyanmaq lazımdır, qardaşlar. Gecə namazı böyük əməldir, şərəfli bir işdir və ancaq sadiqlər, ixlaslı olan bəndələr müvəffəq olur. Allahdan yalvarmaq lazımdır, diləmək lazımdır ki, müvəffəq etsin. Həqiqətən Allah Taala hər şey qadirdir. Və sallallahu və səlləmə və barak alə abdihi və rasulihi Muhammed.